Kesme daha, kesme daha nə ruhundan, kesme daha nə ruhundan, nə xəyaldan, nə gələcək adlı olan gəlişini gözlədiyim sabahlardan. Kesme daha yuxulardan, rüyalardan. Yalvarıram, kesme daha sənlə bircə arzulayıb bəzədiyim mənə qismət olmayan dərd sevdalardan. Kesme daha sabahlardan, bu günündə olma daha, ayrıldığın dünəndə qal. Gələcəyi bir yana qoy, nə indi də, keçmişdə qal. Keçmiş olsun deyim sənə, keçənlərdən biri kimi, getmiş olsun deyim sənə, itənlərdən biri kimi, yoxluqda qal. Kesme daha nə indidən, nə sabahdan. Düşmə ya da küləklərlə sovrul, silin. Gəlmə daha ölmüşlər tək gilə çevril, məndən çevril. Kesmə daha nə yadımdan, nə yanımdan, uzaqda qal. Kesmə daha dilimdəki xoş sözlərdən, nəğmələrdə, şeirlərdə, ürəyimdən, istəyimdən, sən adında, sən tayında, sənlə bircə başlayaraq, sənlə bircə son nöqtəni qoyulduğu. Mən adında kesmə daha. Dünəndə qal, keçmiş olsun, keçmiş olsun deyim sənə. Arzun varsa sənlə bağlı, ürəkdə qal, nakam nakam gülüm mənə. Kesmə daha sabahlarda, cırılmış bir varaq kimi, tikə tikə.